Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. İctimai televiziya xəbərlərinin saat 18-ə olan buraxılışı ilə efirdədir. Öncə əsas xəbər başlıqlarına qısaca nəzər salaq. Prezident İlham Əliyevin sərəncamları ilə yeni səfirlər təyin olundu. Dövlət başçısı Daşkəsəndə avtomobil yolunun və ümumi təhsil məktəbinin tikintisi ilə bağlı sərəncamlar imzaladı. Ermənistan mövqelerimizi ateşə tutdu. Azərbaycan ordusunun hərbi qulluqçusu şəhid oldu. Azərbaycan Silahlı Qüvvələri cavab tədbirləri həyata keçirir. Bu il Ağdamın işğalından 28 il ötmədi. Əməkdaşlarımızın Qafqazın Hiroşimasından hazırladığı xüsusi reportaj İTV Xəbərdə. Ermənistan Silahlı Birləşmələrinin daha 13 üzvünə hökm oxundu. İndi isə daha ətraflı. Prezident İlham Əliyev Çin Xalq Respublikasının sədri Si Jinpinə başsağlığı verib, məktubda deyilir. Henan əyalətində baş vermiş güclü daşqın nəticəsində çoxsaylı insan tələfatı və dağıntılar barədə xəbər məni son dərəcə kədərləndirdi. Bu faciə ilə əlaqədar sizə, həlak olanların ailələrinə və yaxınlarına, dost Çin xalqına öz adımdan və Azərbaycan xalqı adından dərin hüzünlə başsağlığı verir, yaralananlara şəfa diləyir, təbii fəlakətin nəticələrinin tezilə aradan qaldırılmasını arzulayıram. Prezident İlham Əliyev Daşkəsən, Xoşbulaq, Astav avtomobil yolunun əsaslı təmiri ilə bağlı sərəncamı imzalayıb. Sənədə əsasən 7000 nəfər əhalinin yaşadığı 9 yaşayış məntəqəsini birləşdirən sözü gedən avtomobil yolunun tikintisi ilə bağlı Avtomobil Yolları Dövlət Agentliyinə ilkin olaraq 3 milyon manat ayrılıb. Dövlət başçısı həmçinin Daşkəsən şəhərində yeni ümumi təhsil məktəbi binasının tikintisi ilə bağlı da sərəncam imzalayıb. Sənədə əsasən 360 şagird yerlik yeni ümumi təhsil məktəbi binasının tikintisi üçün Təhsil Nazirliyinə ilkin olaraq 1 milyon manat ayrılıb. Prezident İlham Əliyevin sərəncamı ilə bir sıra ölkələrə yeni səfirlər təyin olunub, bəziləri isə geri çağırılıb. Sənədə əsasən Tahir Tağızadə Böyük Britaniya və Şimali İrlandiya Birləşmiş Krallığı, İrlandiya, İslandiya və Danimarkadan, Vilayət Quliyev Macaristandan, Galey Allahverdiyev Malayziya, Myanmar, Tayland və Bruneydən, Qalib İsrafilov Avstriya, Sloveniya və Slovakiyadan səfir vəzifələrindən geri çağırılıblar. Qalib İsrafilov həmçinin BMT-nin Viyana şəhərindəki bölməsindən, ATƏT, BMT-nin Sənaye İnkişafı Təşkilatı, Nüvə Enerjisi üzrə Beynəlxalq Agentliyi və Nüvə Sınaqlarının tamamilə qadağan olunması üzrə Müqavilə Təşkilatı yanında daimi nümayəndəsi vəzifələrindən də azad edilib, onun yerinə Rövşən Sadıqbəyli təyin edilib. Digər sərəncamlarla Tahir Tağızadə Macarıstanda, İrfan Davudov Malayziyada, Kamil Xasiyev isə Serbiyada səfir təyin ediliblər. Ölkə başçısının digər sərəncamı ilə general-leytinant Vəliyev Kərim Tofiq oğlu, Azərbaycan Müdafiə Nazirinin müavini şəxsi, heyət baş idarəsinin rəisi vəzifəsindən azad edilərək Müdafiə Nazirinin birinci müavini, Azərbaycan ordusunun baş qərargah rəisi təyin edilib. Saat 16:00 radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonu ərazisindəki mövqələrindən Azərbaycan ordusunun Ermənistan-Azərbaycan dövlət sərhəddinin Kəlbəcər rayonu sahəsindəki mövqələrini atəşə tutub, snayper atəşi nəticəsində hərbi qulluqçumuz Gizir Yaqublu Fərman Telmanoğlu şəhid olub. Hazırda qeyd olunan istiqamətdə yerləşən Azərbaycan ordusunun bölmələri tərəfindən cavab tədbirləri həyata keçirilir. Müdafiə Nazirliyindən bildirilib ki, Ermənistan tərəfi bu kimi təxribat yolu ilə qəsdən iki ölkənin dövlət sərhəddində vəziyyəti gərginləşdirmək məqsədi güdür. Baş vermiş təxribata görə bütün məsuliyyət tam şəkildə Ermənistanın üzərinə düşür. 23 iyul əvvəlkilərdən tam fərqlidir. Gün həmin gün olsa da zaman fərqlidir. 23 iyulu illərdir ki, gedə bilmədiyimiz bir məkanda, Ağdamda keçirmək fərqini İctimai Televiziyanın Qarabağ və Şərqi Zəngəzur üzrə müxbiri Şöhrət Eyvazovun xüsusi reportajından izləyək. ...1993 il, 23 ildən sonra hər bir Azərbaycanlının, Qarabağlının ən böyük arzularından biri bu torpaqların azad edilməsi və bax bu yollarla, bax indi getdiyimiz bu yolla Şuşaya, Əsgərana, Laçına getmək olub. Və şükürlər olsun ki, ötən il ki, 44 günlük zəfər müharibəsindən sonra biz bu arzumuza çatmışıq. Hal-hazırda da bax bu yol Ağdamın Qızıl Kəngərli ərazisindən keçən hissəsindəyik və çox sevinirik ki, ilk dəfədir ki, bu il 23 iyulu Ağdamın işğal günü kimi keçirməyəcəyik və biz bütün tezliklə buradan
qələbə, necə ki qələbə reportajları verirdik. Bax, indi də abadlıq, quruculuqla bağlı süjetlər təqdim edəcəyik sizlərə. 23 il 1993-cü il. 128 mindən çox soydaşımızın öz yurdundan ayrı düşdüyü o ağrı acılı gün. 27 il o yurda qayıdacağımız inamı tərk etmədi bizi. Bugün isə biz Ağdamdayıq. Lakin Ağdamdan əsər alamət yoxdur. Erməni vandalları buranı ruhlar şəhərinə çevirib. 27 ildə mülki əhaliyə məxsus evləri, bütün infrastrukturu, tarixi, dini, mədəni abidələrimizi vəhşicəsinə dağıdıb. Yerlə yeksan olunmuş şəhərdə yalnız Cümə məscidinin qoşa minarələri salamatdır. Ermənilər özləri də bilmədən bu qoşa minarələri Ağdamın başına gələn müsibətlərə şahidlik etmək üçün saxlayıblar. Bu daşlar az qala dilə gəlib erməni vandalizmindən danışalar. 1993-cü ildə Ermənistan ordusu bu əraziləri işğal etdikdən sonra Ermənistanın əsas məqsədi tarixi saxtalaşdırmaq və burada çoxdan olduqlarını sübut etmək cəhdləri oldu. Və ona görə də bax, gördüyünüz Şahbulaq qalası da onlar üçün böyük əhəmiyyət kəsb eləyirdi və bu ərazilərdə də saxta arxeoloji tədqiqatlar elədilər. Hətta özlərinin bastırdığı qədim, dırnaq arası qədim daşları tapıb çıxartdılar. Hər vəsilə bura sahiblənməyə çalışdılar. Lakin 44 günlük zəfər müharibəsindən sonra haqq ədalət öz yerini tapdı və bu yerin, bu yurdun əsl sahibləri öz torpaqlarına qayıtdılar. Biz Qarabağdayıq, hamımızı təbrik edirik. Xüsusilə də illərdir ad gününü Ağdamın işğalına görə keçirə bilməyənləri. Ağdamın anım gününün keçirilməsi 44 günlük zəfər müharibəsindən sonra geridə qaldı. İrəlidə isə bizi daha xoş xəbərlər gözləyir. Şöhrət Eyvazov, Ramin Mehdi, İTV Xəbər, Ağdam. Ermənistan Silahlı Birləşmələrinin üzvlərinin hər biri 6 il müddətinə azadlıqdan məhrum edilib. Bakı Ağır Cinayətlər Məhkəməsinin qərarına əsasən təqsirləndirilənlər cəza çəkmə müddətləri bitdikdən sonra Azərbaycandan dərhal çıxarılacaqlar. Bakı Ağır Cinayətlər Məhkəməsində Ermənistan vətəndaşlarından ibarət qanunsuz silahlı birləşmənin daha bir qrupunun barəsindəki cinayət işi üzrə məhkəmə prosesi davam etdirilib. Hakim Azad Məcidovun sədrliyi ilə keçirilən prosesdə məhkəmə istintaqının başı çatdığı ilan olunub və prokuror çıxış edib. Dövlət ittihamçısı təqsirləndirilən şəxslər barəsində olan cinayət məcəlləsinin 214.2.1, 214.2.3 və 279.2-ci terrorçuluq, odlu silahdan və silah qismində istifadə olunan predmetlərdən istifadə etməklə törədilmə, silahlı birləşmələrin tərkibində müəssisələrə, idarələrə, təşkilatlara və ayrı-ayrı şəxslərə basqın etmə maddələrinin ittihamdan xaric edilməsini istəyib. Prokuror təqsirləndirilən şəxslərin 318.2 dövlət sərhədlərini qanunsuz olaraq keçmə və 228.3 mütəşəkkil dəstə tərəfindən qanunsuz olaraq silah, onun komplekt hissələrini, döyüş sursatı, partlayıcı maddələr və qurğular əldə etmə, başqasına vermə, saxlama, daşıma və gəzdirmə maddələri ilə təqsirli bilinmələrini və onların hər birinin 7 il müddətinə azadlıqdan məhrum edilməsini məhkəmədən xahiş edib. Sonra prosesdə təqsirləndirilən şəxslər son söz deyiblər. Onlar Azərbaycan hökumətinə, Azərbaycan məhkəmə sisteminə və proses iştirakçılarına təşəkkür ediblər. Hakimlər kollegiyası hökm qəbul etmək üçün müşavirəyə yollanır. Müşavirədən sonra hökm oxunur. Məhkəmənin hökmü ilə təqsirləndirilən şəxslərin hər biri 6 il müddətinə azadlıqdan məhrum edilir. Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 228.3 və 318.2-ci maddələri ilə nəzərdə tutulan cinayət əməllərini törətməkdə təqsirli bilinsin. Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 228.3-cü maddəsi ilə 5 il müddətə, Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 318.2-ci maddəsi ilə 4 il müddətə azadlıqdan məhrum etmə cəzası təyin edilsin. Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 66.3-cü maddəsinə əsasən təyin olunmuş cəzalar qismən toplamaq yolu ilə qəti olaraq 6 il müddəti azadlıqdan məhrum etmə cəzasına məhkum edilsin. Dəstə üzvlərinin cəza müddəti 2020-ci il dekabrın 13-dən hesablanacaq. Hökmə əsasən təqsirləndirilən şəxslər ümumi rejimli cəza çəkmə müəssisəsində cəzalarını tam çəkdikdən sonra Azərbaycan ərazisindən dərhal çıxarılmalıdır. Fərviz Məsməliyev, İlham Abbasov, İTV Xəbər. Bizimlə qonşu ölkələrin daxili işlərinə qarışmaqla ətrafımızda qeyri-sabitlik mühiti yaratmaq istəyirlər. Şərt qoyurlar, ya sən qərbləsən, ya da Rusiya ilə. Bunu Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Vahid Rusiya Partiyasının deputatları qarşısında video formatda çıxış edərkən deyib. Vəkruq nas pətəyirsə sormirəvət.
Bizim ətrafımızda qeyri-stabilliyi mühiti yaratmaq istəyirlər. Bizə yaxın olan qardaş və qonşu ölkələri şərt qarşısında qoyurlar. Ya sən qərbləsən, ya da Rusiya ilə. Beləliklə, ətrafımızda belə bir halqa yaratmaqla bizimlə qonşu olan ölkələrin inkişafından maksimum fayda götürmək istəyirlər. Bunu açıq şəkildə Ukraynada gördük. Aylar öncə rəngli inqilablar metodikasını Belarusda sınaqdan keçirdilər. Moldova uğrunda Amerikalılar və Avropalıların mübarizəsinin şahidi olduq. Və indi də bizim qərbdəki partnerlarımız sərhədlərimizə yaxın Mərkəzi Asiya və Qafqazda öz hərbi mövcudluğuna nail olmağa çalışırlar. Biz heç bir ölkə ilə münasibətləri pozmaq istəmirik. Lakin hər kəs bilməlidir ki, Rusiya həm MDB məkanında, həm də dünyanın digər yerlərində öz qanuni milli maraqlarını qorumaq iqtidarındadır. Hindistanda torpaq sürüşməsi nəticəsində ən azı 36 nəfər dünyasını dəyişib, onlarla insan itkin düşüb, sel xilas etmə əməliyyatını çətinləşdirib. Mumbayda 38 mm-ə qədər yağıntı qeydə alınıb. İqlimşünasların sözlərinə görə daşqın və torpaq sürüşməsinə səbəb Ərəb dənizində temperaturun artması olub. Cənubi Afrika Respublikasında etirazlar davam edir. Etirazçılar yollarda avtomobilləri yandırıb, dükanları qarət edib və başqa vandalizm aktları törədiblər. İxtişaş və qarşıdurmalarda 350 nəfər həyatını itirib. Onu da xatırladaq ki, ölkədə ixtişaşlar sabiq prezident Jacob Zumanın həbs olunmasından sonra başlayıb. Yeniyetmə məhkumların reabilitasiyası diqqət mərkəzində olan əsas məsələlərdəndir. Ədliyyə Nazirliyinin probasiya xidməti azadlıqdan məhrum etmə cəzasının tətbiqinin azaldılması və daha çox alternativ cəzalara üstünlük verilməsi məqsədi daşıyır. Bundan əlavə cəza çəkənlər üzərində nəzarət də yeni müasir üsullarla aparılmağa başlayır. Təfərrüatlar Hürü Əliyevanın reportajında. Fiziki vəziyyətdəydim. Dostum dedi ki, bizim qonşumuzun borcu var, mənə gedək borcumu götürüm. Həmən əraziyə getdik, sonra dedi ki, həyat kamera falan var, onları götürüb sata bilərik. 6 dənə kamera, 100-150 metrlik şunur. Həmən malları da aparıb bizim tərəfdə beton ev var. Beton evə qoyduq, getdik götürmək oradan, həmən əşyalar yox idi orada, götürmüşdülər. Oğrudan oğruya halaldır deyib, gənclər heç hadisənin izinə də düşmürlər. Əslində, bu gənclərin heç ağlına da gəlməzdi ki, kimlərsə onlardan da fərasətli tərpənib, oğurluq mala göz dikər. Amma hüquq mühafizə orqanları oğurluğun izinə düşür və nəticədə həmin gün saxlanılan Məhəmmədə 9 aylıq şərti cəza kəsilir. Danışdıqca çöhrəsində bir təbəssüm yaranırdı onun. Deyir, 4 ay bundan əvvəl etdiyim əmələ görə indi utanıram. Səid Abbasov da 17 yaşındadır. 14 yaşında olanda dostu ilə 2 maşın qaçır. Amma qaçırdıqları avtomobilləri heç sürədə bilməyiblər. Ərazidən aralanmamış avtomobilləri hasara vurublar. Qəza yerinə gələn hüquq mühafizə orqanlarının əməkdaşları bu cinayətində üstünü açıblar. İndi Səid etdiyi bu əməldən peşmandı. Mən etdiyim əməldən peşmanam. Həqiqətən də yəni çox. Allah hamd olsun. Həqiqətən çox. Yəni, yenə də deyim ki, elə olurdu ki, saat 5-də gəlirdim evə, səhərə yoxun gəlirdim. Yəni, cavan idim də yəni. Amma ki, yenə müştəllər ki, yəni mən bunu mən necə deyim, narazı dörəm mən qolbağdan yanı. Ədliyyə Nazirliyinin probasiya xidmətinin yaradılmasında da məqsəd bu cür şəxslərlə söhbətin aparılması, məhkumların islah edilməsi, sosial adaptasiya və reabilitasiyasına yardım etməkdir. Həmçinin 24 saat ərzində fasiləsiz nəzarəti təmin etmək üçün yaradılmış elektron monitoring mərkəzi izləmə məlumatlarının qəbulunu, emalını, saxlanılmasını, idarə edilməsini və ötürülməsini təmin edir. Yetkin yaşına çatmayan şəxsləri biz çalışdığımız qədər cəmiyyətə adaptasiya etməyə çalışırıq. Onlara qolbaq tətbiq etdiyimiz zaman yeni cinayət törətməsinin, yəni qarşısını almaq məqsədi ilə, nə onları izləmək deyil, yeni cinayət törətməsinin qarşısını almaq məqsədi güdürük. Bundan başqa çalışırıq onların ailə üzvlərindən söhbətlər aparmağa, onların cəmiyyətdəki mövqeyini öyrənməyə, məktəbdə özlərini necə aparırlar, necə sinif yoldaşları ilə davranırlar. Onunla bağlı yəni çalışırıq söhbətlər aparaq.
Cari ildə ictimai işlərin icrası prosesində 135 şəxsə elektron nəzarət vasitəsi tətbiq edilib. Hazırda elektron monitoring sistemində 88 nəzarət subyekti üzərində elektron nəzarət həyata keçirilir. Ötən dövrdə isə azadlığın məhdudlaşdırılması cəzasına məhkum olunmuş. Habelə şərti məhkum edilmiş və cəzadan şərti olaraq vaxtından əvvəl azad edilmiş 8700-dən çox məhkuma elektron nəzarət vasitələri tətbiq edilib. Hazırda 4000-dən çox məhkum üzərində elektron nəzarət həyata keçirilir. Nuru Əliyeva, Rizvan Əkbərli, İTV Xəbər. Ağstafada övladına toy məclisi təşkil edən koronavirus xəstəsi məsuliyyətə cəlb olunub. Rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri tədbirlər nəticəsində koronavirus testinin nəticəsi pozitiv çıxan rayonun Qırılı kənd sakini olan xanım ev şəraitində müalicə almasına baxmayaraq, karantin qaydalarını kobud şəkildə pozaraq yaşadığı ünvanda övladı üçün toy mərasimi təşkil etməsi və beləliklə məclis iştirakçılarının sağlamlığını ciddi təhlükəyə artması aşkar edilib. Polis əməkdaşları dərhal həmin ünvana gələrək qanuna müvafiq tədbirlər həyata keçirib, tibbi proseslər gözlənilməklə həmin xanımı xəstəxanaya yerləşdiriblər. Bundan başqa araşdırmalar zamanı məclisdəki qonaqların sayının operativ qərargahın müəyyən etdiyi saydan artıq olması və vaksinsiz toy iştirakçıları aşkar edilib. Faktla bağlı polis şöbəsində araşdırmalar davam etdirilir. Medianın İnkişafı Agentliyinin təşkilatçılığı ilə Milli Mətbuat Gününə həsr olunan tədbir keçirilib. Tədbir çərçivəsində Medianın İnkişafı Agentliyi və İctimai Televiziya və Radio Yayımları Şirkətinin birgə ərsəyə gətirdiyi Əkinçinin Doğru Sözü adlı sənədli filmin treyleri də nümayiş olunub. Jurnalistika məktəbi hesab edilən Əkinçi öz oxucularını dünyada gedən hər cür sosial, iqtisadi, ideya, mənəvi proseslərdə xəbərdar etməyə, bununla onları səfərbər olmağa çağırırdı. Dəniz kənarı Milli Parkda Medianın İnkişaf Agentliyinin təşkilatçılığı ilə Milli Mətbuat və Jurnalistika gününə həsr olunan tədbir keçirilib. Tədbirimiz pandemiya qaydalarına uyğun olaraq həyata keçirilir və açıq məkanda. Düşündük ki, bu açıq məkanda biz Əkinçidən başlayaraq 1920-ci ilə qədər olan Azərbaycan mətbuatının inciləri olan qəzet və jurnallarımızın, 70-ə yaxın qəzet və jurnallarımızın sərgisini təşkil edək. Və eyni zamanda İctimai Televiziyayla birlikdə bizim birlikdə bir layihəmiz olan Həsən Bəzərdabı filminin də bir qısa bir versiyasını təqdim edək. Tədbirdə Medianın İnkişaf Agentliyi və İctimai Televiziya və Radio Yayımları Şirkətinin birgə hazırladığı Əkinçinin Doğru Sözü adlı sənədli filminin treyleri nümayiş olunub. Ümumiyyətlə, Azərbaycan mediası regionda həmişə seçilmiş mediadır. Və elə hallar olur ki, regionda baş verən hadisələr məhz Azərbaycan mediası ilə dünya ictimaiyyətinə çatdırılır. Bugün biz artıq başqa bir dövrdə yaşayırıq. Müharibədə qalib gəlmiş bir xalq. Azərbaycan mediası müharibədən şərəflə çıxdı. Və Azərbaycanda hazırda çox ciddi fundamental islahatlar həyata keçirilir. İdarə etmədə ciddi işlər görülür. Azərbaycan mətbuatının özünü 146 il əvvəl ali əsaslarla, xalqa təmənnasız xidmət, onun tərəqqisi yolunda çalışmaq amalı ilə qoyulub. Bizim üçün mətbuatın əsasını yaradanları Həsən bəy Zərdabi başda olmaqla o böyük publisistləri, millət övladlarını ehtiramla xatırlayırıq və həm də təkcə xatırlamırıq, eyni zamanda nəticə çıxardırıq ki, bunların fəaliyyətinin ictimai qayəsi olub, onlar millət üçün çalışıblar, cəmiyyət üçün çalışıblar və biz bunlardan məhz onu öyrənməliyik. Medianın İnkişaf Agentliyi həmçinin fərdi jurnalist müsabiqəsinin qaliblərini də açıqlayıb. Belə ki, ən yaxşı mədəniyyət materialı nominasiyası üzrə İTV Xəbərin müxbiri Maya Sabir qızının xalq artisti Arif Quliyevə həsr olunan sujeti qalib olub. Ayfərin Zamətdin qızı Anar Ağazadə, İTV Xəbər. Sizə çatdıracağımız əsas xəbərlər bunlar idi. İTV Xəbərin növbəti buraxılışı saat 21:00-da efirdə olacaq. Nəzərdən qaçırmayın.